Salam, hər vaxtınız xeyir olsun. Bu Lökbatanda, stadionun arxasında 3 otaqlı, 1 sot yarımda mənzil satışa çıxıb. Gördüyünüz kimi çəkilişə qonaq otağından başlamışıq. Mənzil köhnə təmiridir, amma tam hal-hazırda yaşayış var. Sənəd çıxarış, yəni torpağın tam hazır qupçası var. Belə bir geniş qonaq otağı var. Burada belə bir yataq otağı var. Belə bir həyəti də var, sizə tam göstərəcəm. Qiymət də çox münasib. Stadionun arxasında. Burada da digər bir yataq otağı. Pəncərədən qarşısı açıqdır. Burada belə bir mətbəx yerisi var. Burada belə bir hamam otağı. Burada da sanuzel. Sizi həyətlə tanış edeyim. Belə bir xudmani həyəti də var. Yəni evin çox görkəmli. Mənzilin girişi buradan da var, oradan da var. Sizə evi tam ətrafını göstərəcəm. Sağına soluna keçməyə yeri də var. Lökbatanda stadionun arxası, Cırtdan Parkın yaxınlığında. Arxasında belə bir yeri də var. Mənzilin giriş qapısı da oradan, gördüyünüz kimi. Pəncərə öz həyətinə baxır. Lökbatanda stadionun arxasında, Cırtdan Parkın yaxınlığında bir sot yarımda 3 otaqlı. Kimə maraqlı olsa, buyursun bizim səhifədəki nömrəmizə əlaqə saxlasın. Sənəddə torpağın qupçası qaydasında. Sağ olun.